Dünyanın her bir ülkesi bugün global pandemiya infeksiyası ile mübarizə aparır. Lakin əksər ölkələrdə aparılan ciddi mübarizələrə baxmayaraq her gün ölüm halları saybəsay artmaqdadır. Azərbaycanda ölkə prezidentinin vaxtında gördüyü qabaqlayıcı tədbirlər nəticəsində ölkəmizdə hələ ki pandemiyanın ciddi fəsadları görünmür. Arzu edək ki, görülən qabaqlayıcı tədbirlərin sayəsində bundan sonra da qorxulu fəsadların şahidi olmayacağıq. Dövlətin gördüyü ciddi karantin tədbirlərinin daha effektiv olması üçün ölkə vətəndaşlarının da məsuliyyəti böyük rol oynayır. Qeyd edək ki, Azərbaycan Prezidentinin koronavirus infeksiyası ilə bağlı ciddi mübarizə aparılmasına göstərdiyi nümunəvi şəxsi təşəbbüsə ölkə sahibkarları da özünə məxsus qaydada dəstək verdilər. Bundan başqa ölkə prezidentinin xaricdə olan azərbaycanlıların ölkəyə gətirilməsi təşəbbüsü də yüksək nəticə verdi. Belə bir təşəbbüsə qoşulan Milli Məclisin deputatı İqbal Məmmədovun da əməyini qiymətləndirmək yerinə düşər. Belə ki, xaricdə təhsil alan azərbaycanlı tələbələrin deputat İqbal Məmmədova müraciətləri də cavabsız qalmadı. Soydaşlarımızın müraciətlərinə dərhal reaksiya verən deputat, sahibkar Çingiz Məmmədovun öz təşəbbüsü ilə karantin üçün ayırdığı relaks ailəvi istirahat mərkəzində həmin xaricdən ölkəyə gətirilən azərbaycanlıların yerləşdirilməsinə təşəbbüs göstərdi. Deputat həmçinin bu dəstəyə qarşılıq verən sahibkara minnətdarlığını ifadə etdi. Hazırda Lerik rayonundakı Relax istirahat mərkəzində karantinə alınmış soydaşlarımızın saxlanma şəraiti ilə bağlı heç bir narazılıqları yoxdur. Relax'da karantində olan hər bir vətəndaşımız üçün lazım olan bütün şərait yaradılıb. Relax'ın rəhbərliyi karantinə alınmış soydaşlarımızın istəkləri ilə şəxsə maraqlanır. Hətta deputat İqbal Məmmədov şəxsi telefon nömrəsini karantində saxlanılan şəxslərə verib ki, lazım olan istəkləri ilə bağlı istədikləri vaxt onunla birbaşa əlaqə yarada bilsinlər. Sosial şəbəkədə şəxsi telefonları ilə canlı yayım edən karantində olan vətəndaşlarımız, onlara yaradılan yüksək şəraitə və göstərilən qayğıya görə deputat İqbal Məmmədova və Relax'ın sahibi olan sahibkara, onlara xidmət göstərən tibbi personala minnətdarlığını bildiriblər. Sosial şəbəkədə paylaşdıqları video görüntülərdən də görünür ki, Relax'da karantinə alınmış həmvətənlərimiz bu mərkəzdə onlara yaradılan yüksək şəraitdən razıdırlar. Məhz görülən tədbirlərin əməli nəticəsidir ki, ölkədə koronavirus infeksiyası ilə mübarizəyə qoşulan sahibkarlara, eləcə də Lerikdə yerləşən Relax istirahat mərkəzinin sahibi olan sahibkar da daxil olmaqla Azərbaycan Prezidenti Cənab İlham Əliyev xüsusi təşəkkürünü bəyan etdi. Xüsusilə qeyd etməyi zəruri hesab edirik ki, bəşəriyyət üçün təhlükə saçan pandemiya infeksiyasına qarşı Azərbaycanda başlanılan mübarizə bir daha sübut etdi ki, Azərbaycan xalqı çətin məqamlarda birləşməyi bacarır. Görünən odur ki, istər sadə Azərbaycan vətəndaşı, istər sahibkar, istərsə də deputat və vəzifəli şəxslər ölkənin üzləşdiyi çətin və ağır günündə ölkə prezidentinin ətrafında sıx birləşməyə qadirdilər. Məhz ona görədir ki, tarix boyu Azərbaycan xalqı öz birliyi sayəsində tarixin bütün sınaqlarından qalib çıxıblar. Əminik ki, bu birlik bundan sonra da davam edəcək və bu koronavirus təhlükəsindən də üzü ağ qalib çıxacağıq. Çünki biz birlikdə güclüyük. Əşk olsun! Əşk olsun! Əşk olsun!